Kızım, biz sənin Çağdaş Təhsil Redaksiyası adından təbrik edirik. Uğurların bol olsun və redaksiyamız tərəfindən tərtib olunan fəxri fərmanı gəlmişik ki, sənə təqdim edir. Buyur. Kızım, biz səni bir də salamlayırıq. Çox sağ olun ki, sənə də çox sağ ol deyirik, ailənə də çox sağ ol deyirik ki, qapınızı bizə açdınız, minnətdarıq sizə. Bizim buraya gəlməyiniz, sən də sağ ol. Bizim buraya gəlməyimizin əsas səbəbi sənin təhsildəki uğurun, sənin gələcəyə doğru atdığın inamlı addımdır. Biz buna görə səni alqışlayırıq və biləsən ki, ailən kimi, məktəbindəki müəllimlər kimi hər birimiz inanırıq ki, gələcəkdə sən böyük uğurları qazanacaqsan. Biz səni yaxından tanıyırıq, amma istəyirik ki, sən özünü kamera qarşısında təqdim edəsən, özün haqqında məlumat verəsən, ondan sonra müsahibəmizə başlayaq. Mən Əlizadə Gülay Teymur qızı, Bərdə rayon Tomaslı kəndinin ümumi orta məktəbinin 5A sinifi şagirdiyəm. Çox gözəl, artıq səni tanıdılar, lap yaxşı. İndi mən sənə sual verim. Gördüm, özün də tələsdin o haqda məlumat verməyə, amma mən sənə sualı verəcəm və istəyirəm bu haqda geniş cavab alın. Sən artıq 5-ci sinifdəsən, belə deyək də, ibtidai sinifi bitirmişsən, artıq səndə arzular formalaşıb, gələcəklə bağlı qarşına məqsəd qoymuşsan. Bilmək istəyirəm ki, gələcəkdə nə olmaq istəyirsən, kim olmaq istəyirsən? Mən gələcəkdə həkim olmaq istəyirəm. Ona görə həkim olmaq istəyirəm ki, insanların sağlamlığını qoruyum. Bütün insanlar sağlam olmasını istəyirəm. Bax, müəllimdir, həkimdir, hərb sahəsidir, polis sahəsidir. Bunlar hər birimizi bilirik ki, Azərbaycanımız üçün belə deyək də, şərəfli bir sahələr sayılır. Başda da həkimlik sahəsi. Amma bunu bilirsənmi ki, həkim olmaq üçün nə eləmək lazımdır? Oxumaq lazımdır, çalışmaq lazımdır ki, həkim olub insanların gələcəyini qorumaq lazımdır. Bəli, həkim olmaq insanların sağlamlığının sənə etibar olunmasıdır, sənə etibar elənməsidir. O köhnələrdən, yəni qədim zaman, elə də qədim zamanlarda yox, bu nənələrdən, babalardan belə bir söz deyirdilər. Biz nəvələri həkim aparanda deyirdilər ki, həkimlərə, ay həkim, göydə Allah, yerdə sən. Bu sözləri biz çox eşitmişik. Yəni, bu elə belə söz deyil, bizim nənələrimiz, babalarımız boşuna sözlər deməzlər. Sən məktəbimizin, belə deyək də, təhsil sistemi yaxşıdır ki, yəni sən belə təhsillisən. Sənin simanda məktəbiniz bir neçə, məktəbinizdə bir neçə təhsili şagird oxur, düzdür mü? Mənə de görüm, sənin məktəbində ən çox sevdiyin müəllim kimdir? Mənim məktəbimdə ən çox sevdiyim müəllim birinci başda olmaqla direktorumuz Qasımova bəsdir. Sonra Gülşən müəllimə, Aysel müəllimə. Mən onları belə də deyə çox sevirəm də. Sən onları çox sevirsən. Müdirimizin adı kim oldu? Qasımova bəsdir. Bax, Qasımova bəsdir. Bəsdi müəllimə sənin bu videonu izləyəcək, sənin bu verilişini izləyəcək, baxacaq. Buradan Bəsti müəlliməyə, Bəsti xanıma hansı sözlərin var, bildir, qoy bilsin ki, onun da sizin üzərinizdə olan zəhməti qiymətləndirilir siz tərəfindən. Hansı sözün varsa, de Bəsti müəllimə eşitsin. Mən Bəsti müəlliməyə buradan təşəkkürlərimi göndərirəm ki, o bizim məktəbimizin direktorudur. Bizim üzərimizdə çalışır, bizim gələcəyimizi qoruyur ki, o istəyir ki, bizim hər birimizin bir gələcəyimiz olsun. Mən buradan ona çox təşəkkürlər edirəm. Çox sağ ol qızım. Bax, sənin, belə deyək, özündən başqa bir qardaşın var. Səndən kiçik, düzdür mü? Çəkilişdən əvvəl onunla da söhbətim oldu. İkinci sinifdə oxuyur. O da kifayət qədər, belə deyək, təhsil sahəsində hələ az yaşlı olmasına baxmayaraq fəaliyyət göstərir, çaba göstərir, yaxşı oxuyur. Yəni, ailə olaraq nənən də razıdır. Nənənin razı olması nəyə görə nənəni vurğuladım? Çünki sənin nənən məktəbdə uzun müddət, belə deyək də, ömrünü müəllimlik sahəsinə vermiş, həyatını müəllimlik sahəsində vermiş bir insandır, hal-hazırda təqaüddədir. Yəni, sizdən ən əsas birinci öz nənəniz razıdırsa,
O deməkdir ki, məktəb də sizdən razıdır. Çünki bəlkə də sizin müəlliməniz orada sizə dərs keçən müəllimlərin çoxsuna dərs demiş insanlar. Düzdürmü? Mən sənə bir dənə də sual verim. Bax, biz çağdaş təhsil redaksiyası bundan əvvəl də sənin yanına gəlmişdik. Bax, sənin burada bir neçə şagirdlərlə yanaşır, sənin də burada şəklin var. Əlizadə Gülay, düzdürmü? Burada da görünür ki, sənin təltifnamən var iki dənə. Bax, biz çağdaş təhsil redaksiyamızın əsas prinsipi, əsas fəaliyyəti bundan ibarətdir ki, Azərbaycan Respublikasının bölgələrində oxuyan, yaşayan şagirdlərimiz barəsində ümumiyyətlə hər bir kəsə məlumat verək. Çünki Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev Azərbaycanın hər bir yerində bölgələrimizdə məktəbin təhsili ilə bağlı çox böyük qayğısı var. Düzdürmü? Bəli. Elə onun nəticəsidir ki, ildən ilə Azərbaycanımızın, ölkəmizin təhsili inkişaf edir. Və bizim şagirdlərimiz, sənin kimi balalarımız, tələbələrimiz nəinki ölkə daxilində, ölkə xaricində də vətənimizi tanıtdırır, vətənimizin, yəni Azərbaycanımız haqqında hər yerdə məlumat verir. Bu nəyə gətirib çıxarır? Ölkəmizin tanınmasını. Düzdürmü? Ümumilikdə böyüyük, amma indi təəssüf ki, cəmi cümlətani 86.6 kvadrat kilometrlik bir əraziyə malik Azərbaycanımız. Düzdürmü? Azərbaycanımız demək olar ki, dünyanın hegemon dövlətlər tərəfindən tanınır. Bu da sizin fəaliyyətinizdir. Və Allah rəhmət eləsin, ulu öndərimiz Heydər Əliyev deyirdi ki, bütün ölkənin gələcəyi təhsili və savadlı şagirdlərin çiyini üzərində qurulub. Mən istəyirəm, biz çağdaş təhsil redaksiyamıza sənin hansı sözlərin var, onu bildirəsən. Və yaxud da istəyirsən ki, misal üçün, bundan sonra biz belə bir layihələr həyata keçirdək. Nə təklifin, nə sözün, nə iradın belə varsa, biz onu qəbul eləməyə hazırıq. Buyur. Mənim təklifim odur ki, mən gələcəkdə həkim olum. Yox, o həkimliyini bildik. Həkimliyini bildik, istəyirsən ki, həkim olasan, Azərbaycanımızda fəaliyyət göstərəsən, bizə, biz gəlmişik bugün sənə özünün qazandığın fəxri fərmanı gətirmişik sənə verməyə. Bundan bir müddət əvvəl sənin adına bax, bu formada jurnala salmışıq, elə deyil mi? Bəli. Yəni, bizim də artıq kifayət qədər uzun müddət ki, fəaliyyətimiz var çağdaş təhsil redaksiyasına olaraq. Bizə, sənin bizə nə sözün var? Mən sizin hər birinizə təşəkkür edirəm ki, mənə fəxri fərman gətirmişsiniz. Mən sizə çox minnətdarlığımı bildirirəm. Qızım, minnətdarsan, təşəkkürümü bildirirsən. Biz də sənə çox təşəkkürümüzü bildiririk ki, sən belə savadlısan, tərbiyəlisən, əxlaqlısan, ailənin başını ucaq tutursan. Biz onsuz da bu fəxri fərmanı gətirib sənə verəcəkdik. Yəni, onu sadəcə olaraq... Bizə, misal üçün, deyə bilərsən ki, bir başqa şagird yedə olmuşdum dünən. Şagird mənə dedi ki, mən istəyərəm ki, siz məktəblərdə vətənpərvərlik mövzusunda layihələr həyata keçirdəsiniz. Və yaxud da bir başqa şagird mənə təklif elədi ki, fiziki qüsurlu şagirdlərimizi çəkəsiniz və bunları işıqlandırasınız. Təkliflərimi verirlər bizə. Mən istəyirəm ki, bizə hansı təklifim varsa ki, bundan sonra filan səbkidə işlər görəsiniz. Yəni, onu belə bir fikrin, belə bir layihən varsa deyil, çünki biz hər bir şagirdimizin sözlərini qiymətləndiririk. Mən istəyirəm ki, bizim məktəbdə vətənpərvərlik haqqında layihə hazırlayasınız. Biz də sizin bütün bu fikirlərinizi qiymətləndirəcəyik və sizin istədiyiniz layihəni həyata keçirəcəyik. Sonda bir daha sizə öz təşəkkürümü bildirirəm. Mən istəyirəm ki, həm sənin üzərində bir müəllimə kimi böyük əziyyəti olan, bununla yanaşı ailənin üzvü, ailənizin rəhbəri olan nənən də həm sənin haqqında, öz nəvəsi haqqında nənə olaraq fikrini bildirsin. Bundan sonra ümumi Azərbaycanda təhsil alan şagirdlərimiz haqqında da bir müəllimə olaraq fikrini bildirsin. Gülay Əlizadə mənim nəvəmdir. Həm də onun birinci müəlliməsiyəm. Mən Gülaya çox böyük ümidim var. İstəyirəm ki, Gülay oxusun. Mənim də arzum, öz arzusu da Gülayın həkim olmağıdır. Gülay həmişə balacalığından maraq edirdi mənə. Mən həkim olacağım.
bütün insanlara kömək edəcəm. Heç kəs xəstələnməsin. Heç kəs xəstə olmasın. Səni də müalicə edəcəm. Deyirdim Gülay, çox gözəl arzudur. Ona görə də həkim olmaq üçün sual verdim. Nə etmək lazımdır? Hələ məktəbə getməmişdim. Deyirdi nənə, həkim olmaq üçün birinci növbədə oxumaq lazımdır. Doğrudan da Gülay etimadımı doğrultdu. 4 il dərs dedim, yaxşı oxudu, əla çoldu. İstər öz müəlliminin, istər başqa müəllimlərin, məktəb direktorunun etimadını doğrultdu. Gülay yenə də yaxşı oxuyur. Bütün uşaqların da sevimlisi, deyir, yoldaşları da çox istəyirlər onu. İndiyin özündə də müəllimləri zəng edirlər, zəngləşirlər. Telefonla vasitəsilə dərslərə hazırlaşırlar. Gülaya böyük ümidim var. Təkcə Gülaya yox. Mən Azərbaycanda olan bütün uşaqlara, gələcəyimiz olan uşaqlara müvəffəqiyyətlər arzulayıram. Arzulayıram ki, onlar yaxşı oxusunlar. Əgər uşaqlar yaxşı oxuyarlarsa, onlar vətənin də qədrini bilərlər, vətəni də sevərlər. Yaxşı oxumayan uşaq vətən haqqında nə bilər, vətənin nə qeydinə qala bilər. Ona görə də birinci növbədə yaxşı oxumaq lazımdır ki, vətənimiz böyük inkişaf eləsin, qabağa geçsin. Onlar İlham Əliyev özləri eşidirlər ki, televizorda çıxış eləyir, danışır, uşaqların gələcəyi üçün nələr etmir. Birinci növbədə mən dövlətimizin başçısı İlham Əliyevə öz minnətdarlığımı bildirirəm ki, bu uşaqlar onun sayəsində irəli gedirlər, onun sayəsində inkişaf eləyirlər. Sizin kimi bu cür gənclər də gəlirlər, arayırlar, axtarırlar, uşaqların qeydinə qalırlar, uşaqlar daha da sizin bugünkü gəlişiniz, uşaqları daha da sevindirir, fərəhləndirir, gələcəyə aparır. Ona görə də sizə də minnətdarlığımı bildirirəm ki, siz oradan bura əziyyət çəkib gəlmişsiniz. Arzu eləyirəm ki, bütün uşaqlar yaxşı olsun, vətənimizin qeydinə qalsın. Vətənimizin qeydinə qalırlarsa, vətən heç vaxt düşmən torpağı altında əzilməz, irəli gedərlər, biz həmişə qalib gələrik. İnşallah. Arzu eləyirəm ki, bütün uşaqlar yaxşı olsun. Siz də çox sağ olun ki, bugün zəhmət çəkib bura gəlmişsiniz. Bu uşaqların qeydinə qalmışsınız ki, bunları qoy daha da həvəsləndirək. Biz də sizə öz minnətdarlığımızı bildiriyoruz növbəmizdə və bizim də ehtimadımız böyükdür Gülaya. İnşallah sizin ailəsinin fəxri olar, məktəbin fəxri olar, elinin obasının, hətta Respublikamızın fəxri olar. Biz buna inanırıq, güvənirik, əminik. Çox sağ olun ki, ünvanınızın qapısını bizə açdınız. Minnətdarıq sizə. Çox sağ olun. Sən Çağdaş Təhsil Redaksiyası adından yenidən salamlayırıq. Çox sağ ol, sən də, başda valideynlərin də ünvanımızın qapısını bizim özümüzə açdınız. Bir daha sənə təbrik edirik. Uğurların bol olsun, hər zaman ailəni sevindirəsən. Biz səni tanıyırıq. Biz səni tanıyırıq, tanıdığımız üçün artıq ikinci dəfədir ki, sənin evində oluruq. Sənin uğurlarına görə istəyirəm ki, sən özün barəsində məlumat verəsən, özünü kamera önündə tamaşaçılara tanıtdırasın. Mən Şükürlü Aya Rasim qızı, Nazim Hüseynov adına tam orta məktəbin 8-ci sinif şagirdiyəm. Mən gələcəkdə müəllim olmaq istəyirəm, müəllim olmaq istəyirəm və peşəm isə dil ədəbiyyat müəllim olmaq istəyirəm. Birinci qrupa hazırlaşıram. İnşallah, inşallah arzuna çatarsan. Bizə bildir zəhmət olmasa sizin məktəb hansı rayonda, hansı kənddə yerləşir? Bərdə rayonun Alpot kəndində. Çox gözəl. Bərdə rayonun Alpot kəndində yerləşən Nazim Hüseynov adına tam orta məktəbin 8-ci sinif şagirdisən. Sən artıq belə deyək,
son sinirlərdə sən 8, 9, 10, 11 daha çox üstündə məsuliyyət düşür, daha çox çalışmaq lazımdır ki, qarşına qoyduğun məqsədə çata biləsən. Düzdürmü? Dedim, müəllim olmaq istəyirəm. Yəqin bilirsən, müəllim olmaq nə qədər məsuliyyətdir və bir o qədər də şərəfli bir peşədir, şərəfli bir sahədir. Bir daha sənə uğurlar arzu edirəm. Mənim də görürüm, bax qızım, məktəbdə hal-hazırda düzdür, məktəb fəaliyyət göstərmir, evdə onlayn şəkildə dərslərinizi keçirsiniz. Məktəbdə olanda və yaxud da indi onlayn şəkildə olanda dərslərini bitirəndən sonra boş vaxtlarında nə ilə məşğul olursan? Anama kömə gedirəm, televizora baxıram, belə. Nağıl kitabları oxuyuram. Çox güzel, elə onu deyəcəkdim ki, insan hər nə qədər mütaliə edərsə, bir o qədər belə deyək, söz qabı dolmuş olar, bir o qədər danışıq qabiliyyəti gözəlləşər, düzələr və bununla yanaşı təhsili də artmış olar, elə deyilmi? Qızım, bax, dedim müəllim olmaq istəyirsən. Müəllim olandan sonra inşallah, bax, bizim təhsilimiz üçün nə fikirlərim var, hansı ideyalarım var, hansı proyektlərim var ki, deyərsən ki, misal, mən müəllim olsam, onu istəyərəm, eləyəm. Mən müəllim olsam, biliklərimi başqa şagirdlərə də öyrətmək istəyirəm. Başqa şagirdlərdə. Bu, hər bir müəllimənin, hər bir müəllimin ündə vəzifəsidir. Düzdürmü? Biz inanırıq ki, sən bunu hər bir müəllimin kimi həyata keçirdəcəksən. Mənə bir şey çox maraqlıdır. Ən sevdiyim müəllim kimdir? Riyazət müəllimə, xeynasa müəllimə, ən başlıqlar direktorumuz. Kimdir direktorumuz? Ayıldız. Ayıldız. Ayıldız müəllimə məktəbimizin direktorudur və onun simasında belə deyək, bütün müəllimlər əslində sevimlidir. Ancaq o insan hansı yaşda olursa olsun, bir müəllim onun tarixindən, onun yaddaşından, qəlbindən heç vaxt silinmir. Ya o ibtidai sinif müəllimi olur ki, əlindən tutub başını sığalaya-sığalaya sənə ana, vətən sözünü öyrədir. İradə müəllimlərimizi. Çox sevirsən, düzdür. Bax, elə bu kamera önündə sənin bir əlində belə bir şərait yaranıb, şansın var. Başda Ayıldız müəllimə olmaqla sənə təhsil verən bütün müəllimlərə hansı sözün varsa, buradan bildirə bilərsən. Başda Ayıldız müəllimə və onun timsalında bütün müəllimlərə minnətdarlığımı bildirirəm. Çox gözəl. Çox gözəl. Biz də sənə öz minnətdarlığımızı bildiririk. Ayıldız müəllimə də çox sağ olsun ki, sənə belə deyək də, kifayət qədər sənin timsalında bütün şagirdlərə kifayət qədər şərait yaradıb ki, o məktəbdə belə də böyük göstəricilər var, müsbət tərəfdən yaxşı göstəricilər var. Biz Çağdaş Təhsil Redaksiyasını sən artıq tanıyırsan. Düzgün mü? Bizə nə kimi arzuların və yaxud da istəyərsən ki, biz o proyektləri həyata keçirdik. Nə kimi məsləhətlərin var bizə? Buyur qızım, yəni bizimlə bağlı hansı fikirlərin varsa, hansı maraqlı düşüncələrin varsa bildir, biz onu qiymətləndirək. Sizə minnətdarlığımı bildirirəm ki, mənə çağdaş təhsil kursundan belə jurnal verdiniz, fəxr fərmanı verdiniz və məktəbimin yenilənməsini istəyirəm. İşıqlı otaqlarımız, idman zalımız, onları istəyirəm. Çox sağ ol. İnanıram ki, əvvəlcə bizi qiymətləndirdiyin üçün, əziyyətimizi qiymətləndirdiyin üçün çox sağ ol. İkinci növbədə isə sənin bu dediklərini, bu sadəqlərini işıqlandıracaqıq və inanırıq ki, sən bir qəbdən bütün dediyin məsələlər zamanında tezliklə həll olunacaq. Çünki Azərbaycan Respublikasının prezidenti İlham Əliyev bütün Azərbaycanda, bütün ölkədə təhsilin inkişafı ilə bağlı xüsusi planları və xüsusi qayğısı var, xüsusi layihələri var, uçmaqda olan və yaxud da uçmaq təhlükəsinin altında olan məktəblərin yenidən qurulması, o cümlədən küçələrin, yolların yenidən qurulması və sizin kimi şagirdlərimizin, belə deyək, yaxşı cəhətdən təhsil alması üçün hər bir şəraiti yaradır. İnanırıq ki, cənab prezident və bu məsələ ilə bağlı müvafiq instansiyalar sənin sözlərini işləyəcəklər və tez bir zamanda sənin bu kiçik qəlbində, sənin bu kiçik beynində narahatlıq yaradan problem inşallah həll olunacaq. Biz səni bir də təbrik edirik, bir də bunu da deyim sənə. Deyir, əzizim, əzizdir, tərbiyəsi onlandır, əzizdir. Təhsili qazanmaq olur, hər formada olar. Oxuya bilərsən, kitabı qoy qarşına oxu, onu ala bilərsən. Amma o şey ki, var, o ailədən, qandan doğan bir şeydir.
O sənin tərbiyəndir, o sənin əxlaqındır. Buna görə başla sənin atana, anana, nənənə. Yəni bunun üzərində əziyyət çəkən hər bir kəsə öz minnətdarlığımı bildirirəm ki, sənin kimi əxlaqlı, gözəl, tərbiyəsi gözəl cəmiyyətimizə bacımız, balamız yetişdiriblər. Bir daha minnətdarlığımı bildirirəm, sənə də minnətdarlığımı bildirirəm. Qızım, neçə nəfərsiz ailədə? 6 nəfər. 6, yox, yəni bacı qardaş olaraq. Üç nəfər. Üç nəfərsiz. Səndən balaca qardaşa var, düzdür mü? Mən onunla da maraqlandım, təhsilindən də maraqlandım. Savadlı uşaqdır, hal-hazırda təhsilində uğur qazanmış uşaqdır, düzdür mü? Mənə de görürüm, nədir qardaşının adı? Royal Şükürlü. Şükürlü Royal. İkinci sinifdə oxuyur. Bəli. Çox gözəl. Sən onun dərslərinə kömək edirsən. Bəli. Və necə fikirləşirsən? Onun gələcək arzuları nədir? Nə olmaq istəyir böyüyəndə? Mən bilirəm, istəyir, bilim, bazısı olaraq böyük bazısı, bilirsən mi onun arzusu? Cərrah olmaq istəyir. İnşallah. Yəni, İnşallah hərbiçi cərrah olmaq. Cərrah olmaq istəyir, Allahın izniyle olar. Əsgər, birincisi, ona heç qismət olmasın, nə mənada qismət olmasın. Əsgərlərimiz elə bir duruma düşməsin ki, hərbi cərrah ehtiyac olsun. Amma sahə olaraq inşallah arzusuna çatsın. Səni də təbrik edirəm, qardaşına da çox sağ ol deyirəm ki, bax, hələ ikincisini toxumağına baxmayaraq, belə yüksək nəticələr göstərir. Səni Çağdaş Təhsil Redaksiyası adından təbrik edirik. Uğurların hər zaman bol olsun. Və redaksiyamızın tərtib etdiyi fəxri fərmanı gəlmiş ki, sənin elinə, obana sənə təqdim edilməyə. Hər zaman ailənin fəxirli övladı olasın. Sağ ol. Qızım, biz səni bir daha salamlayırıq. Və yenə arzulayırıq ki, hər zaman bax belə indi olduğu kimi, gələcək həyatında da, istər universitet həyatında, istər kariyerə həyatında, hər zaman ailəni sevindirəsən, ailənə, vətənə, millətə layiqli övlad olasan. Biz səndən müsahibəyə başlamamışdan əvvəl zəhmət olmasa kamera önündə özünü təqdim elə, səni baxan izləyicilər, yaşıdların, digər məktəblərdə oxuyan şagirdlər səni yaxından tanısınlar və bilsinlər ki, Azərbaycanımızın hansı bölgəsində sənin kimi savadlı şagirdimiz var. Mən Kərimli Türkan Tofiq qızım. 2007-ci il avqustun 13-ü Bərdər Aynalpot kəndində anadan olmuşam. Ondan sonra 2013-cü ildə Bərdər Aynalpot kəndinin tam orta məktəbi, Nazim Hüseynovadan olan məktəbə 1-ci sinifə daxil oldum. İndi isə hal-hazırda 7-ci sinifdə oxuyuram. Və bir neçə ildir ki, mən fəxri fərmanlarla qiymətləndirirəm. Məktəbimi çox sevirəm. Məktəbimizin direktoru Mirzəyevə Ayıldız müəllimədir. Müəllimə çox gözəldir. Biz onu sevirik, biz onu sevdiyimiz qədər o da bizi sevir. Mənim arzularım. Onu arzu edirəm ki, mən böyüdükdə ən böyük insanlardan biri olum. Oxuyum, yüksək nailiyyətlərə sahib olum. Və bir də arzum da var. Bizim məktəbimizin düzəlməsi. Çünki məktəbimiz biraz da olsa dağınıq formadadır. İstəyirəm ki, daha gözəl olsun. Çox sağ ol qızım, minnətdaram. Sən bizə belə deyək də, demək olar ki, çox köməkli elədin. Mənim sənə verəcəyim sualların hər birini əvvəlcədən cavablandırdın və inanırıq ki, tez bir zamanda ölkə rəhbəri tərəfindən sizin binanızın təmir olunması ilə bağlı müxtəlif sərəncamlar, tapşırıqlar veriləcək. Çünki ölkə prezidenti cənab İlham Əliyevin bölgələrimizdə, ümumiyyətlə respublikamızın hər bir yerində təhsilə xüsusi diqqəti və qayğısı var. Çünki o da Ulu Öndər Heydər Əliyev yolunun davamçısıdır. Rəhmətlik Ulu Öndər deyirdi ki, ölkənin gələcəyi təhsilli gənclərin çiyinləri üzərindədir. Bir uşağın, bir şagirdin yaxşı təhsil alması üçün gərək təhsil müəssisələri də təmirli və müasir qaydalara cavab verir. İnşallah, tez bir zamanda sizin məktəbiniz təmir olunar və sizin istifadənizə verilər. Mən sənə bir sual verinizim. Neçən sinifdə oxuram dedin? 7-ci sinifdə oxursan. Artıq ibtidai sinifi bitirmişsən, böyük sinifə qədəm qoymuşsan, get-gedə məsuliyyətin artıb, get-gedə daha çox çalışmaq lazımdır, daha çox təhsil almaq lazımdır ki, arzularına doğru inamla addımlayasın. Razısan mı mənə? Bəli. İndi sən mənə kamera qarşısında deyə bilərsən, məsələn, gələcəkdə kim olmaq istəyirsən?
Mən gələcəkdə istəyirəm ki, ibtidai müəllim olan Safaya müəllimə kimi ibtidai sinif müəlliməsi olan Azil Ədəbiyyat müəllimi. Çox gözəl. Bununla da sən növbəti sualını cavablandırdınız. Mən belə fikirləşirəm ki, sənin ən çox sevdiyin müəllimə də, adını çəkdiyin müəllimədir. Düzdürmü? Biz də buradan ona öz minnətdarlığımızı bildiririk ki, sənin kimi təhsilli, sənin kimi təlim, tərbiyəli bir övlad yetişdirir bizim cəmiyyətimiz üçün. Qızım, inşallah, bax, müəllimlik şərəfli peşədir. Çox şərəfli peşədir. Çünki müəllim olmaq gələcək üçün, belə deyək, təhsilli gələcək yetirməkdir. Ölkəmiz üçün gələcəkdə sizdən həkim olacaq, gələcəkdə sizdən müəllim olacaq, nə bilim, polis olacaq, müxtəlif sahələrdə çalışacaqsınız və hər biriniz vətənimiz üçün layiqincə xidmət edəcəksiniz. Bununsa təməli məktəbdən başlayır, düzdürmü? Bunun üçün də biz müəllimlərimizin qayğısını, bizə verdikləri təhsili heç bir zaman unuda bilmirik və unutmağımız da bizə bağışlanmaz bir səhvdir. Razısınız mı mənimlə? Elə mən burada Ayıldız müəllimiyə öz minnətdarlığımı bildirirəm. Bir də sizin kimi, düzdür, çətin şəraitdə olsa belə, sizin kimi şagirdlərə təhsil almağı üçün hər cür şərait yaradır ki, ortaqlığa sənin kimi və sənin digər yaşıtların kimi savadlı şagirdlər çıxır. Sən, bax, səni izləyən şagirdlərinə, sənin uğurunu davamçısı olması üçün, sənin yolunu getmələri üçün nə kimi məsləhətlərin var? Onlara nə məsləhət verərsən ki, sənin uğurunu təkrarlaya bilsinlər? Bircə kəlmə demək istəyirəm ki, həmişə oxusunlar. Ən böyük dostları onların kitab qələm olsun. Çox gözəl, çox gözəl. Mən də bax elə burada bütün məsuliyyət üzərimə götürüb deyirəm ki, indiyə qədər yüzlərlə, onlarla, şagirdlərlə üzbəyüz dayanmışam. Ancaq sənin kimi açıq danışan, sənin kimi gözəl danışan, sənin kimi necə deyək, belə deyək də, tamamilə mövzuya uyğun danışan yeganə müsahibimsən. Buna görə bir daha sənə öz minnətdarlığımı bildirirəm ki, məni çətin vəziyyət qarşısında qoymamısan və sualları, belə deyək də, mən artıq sual vermək istəyəndə o sənin idrak səviyyəvin yüksəkdə olmağıdır ki, mənim suallarımı sən əvvəlcədən cavablandırırsan. Sənin özündən başqa ailədə iki uşaq da var. Biz onlara da sənin yolunun davamçısı olmağını arzulayırıq. Onlara can sağlığı arzulayırıq və hər hansı bir ailədə, hər hansı bir bu vətən üçün, bu vətəndə yaşayan, bu millətdə yaşayan, bu millətin bir parçası olan bir ailə üçün az da olsa nəsə eləyə biliriksə, biz bunu birinci Allahımıza minnətdarıq. Sözsüz ki, o bizə şərait yaradıb ki, biz bunu edirik. Və yerdə qalan mən bunu deyim, hər zaman belə bir öz valideynlərimdən də, öz ailəmdən də, ünsiyyətdə olduğum valideynlərdən, ailələrdən də eşitdiyim bir söz var. Deyir, əzizim əzizdir, tərbiyəsi ondan da əzizdir. Təhsili sonradan qazanmaq olar, kitabı oxumaqla, məktəbə getməklə təhsil almaq olar. Amma təlim, tərbiyə qandan gələn bir şeydir, ailədən gələn bir şeydir. Mən burada sənin valideynlərinə öz minnətdarlığımı bildirəm ki, sənin kimi tərbiyəli, sənin kimi əxlaqı gözəl, üzün nurlu övlad yetişdiriblər. İnşallah bəxtin də gözəl olar Allahın izni ilə və sən gələcəkdə qarşında olan bütün tramplinlərdən, bütün çətinliklərdən yalnız savadınla, yalnız fitri istedadınla o çətinlikləri aşacaqsan. Biz Çağdaş Təhsil Redaksiyası bundan əvvəl sənə jurnal gətirmişdik. O jurnal ki, çox şagird istəyir o jurnalda dərc olunsun. Hətta bizim redaksiyamıza zəng eləyib, buna görə bizi tənəliyən də olub, nə bilim, nələrsə təklif edən də olub, amma bizim üçün heç bir fərqi yoxdur. Hər kəsə eyni gözdən baxırıq, eyni prizmadan baxırıq və yalnız savadlılar, istedadlılar o jurnalda dərc olur. Və sənin o jurnalda dərc olunmağın artıq sənin uğurundur. Və o uğurunun davamçısı olaraq biz vəzifə borcumuzu yerinə yetirdik, tərtib etdiyimiz fəxri fərmanı sənə veririk və inşallah gələn dəfə bura gələndə sən mənim qarşıma çıxasan, müəllim, bu mənim universitet diplomumdur, bu mənim tələbə biletimdir və biz də bu münasibətlə sənə daha geniş bir formada veriliş hazırlayaq, məxsus olaraq sənə və fikirləşək ki, özlüyümüzdə, bəlkə də yoxdur, amma özlüyümüzdə fikirləşək ki, sənin bu uğrunda bir misqal da olsa bizim təhsilimiz var. Mən istəyirəm ki, hər ailədə bunu soruşuram, hər şagirddən soruşuram.
bir Çağdaş Təhsil redaksiyasına hər hansı bir təklifin varsa, hər hansı bir iradın varsa, mən inanıram ki, sən açıq sözlü bir balamızsan, bacımızsan, öz iradını və öz təklifini bizə bildirəcəksən, hər hansı bir layihən varsa, onu bizə bildirəcəksən, biz də bu layihəni işıqlandıracaq və həyata keçirəcəyik. Sən əgər fikrində, düşüncəndə heç bir layihə yoxdursa, mən onda sənə soruşum, razı olduğun təqdirdə, dəstəklədiyin təqdirdə inşallah dəstəkləyərsən, biz də bu layihəni həyata keçirdik. Misal üçün, mən istəyirəm ki, bizim Azərbaycanımızın hər bir yerində fiziki cəhətdən əziyyət çəkən, istəyir serebral iflic olsun və digər qüsurlu olan övladlarımızın evlərindən təhsil alması üçün, istəyir maraq dairələrinin artırılması üçün onlara müsbət tərəfdən təsir göstəriləcək şəraitlər yaradılsın. Misal üçün, bax, mən özüm-özümə bunu təklif edirəm. Razısan mı mənə? Razıyam. Onlar işıqlandırılsın, onlar ayrıca bir proqram olaraq çəkilsin, onlar haqqında jurnallar çıxarılsın, onlar haqqında qəzetlər çıxarılsın və onların yaşama olan həvəsi daha da artırılsın, onlar bizdən daha dərin düşünürlər. Onlar bizdən daha çox hissiyatlıdırlar. Dünənləri də bir balaca təsirli oldu mənim üçün. Bir balaca yox, çox təsirli oldu əslində mənim üçün. Vurğulanmayacağım harada. Belə bir övladımız var idi və onu biz çəkdik, işıqlandırdıq. İnşallah bunun davamı gələcək. Sənin qardaşının timsalında, Azərbaycanda olan bütün fiziki cəhətdən qüsurlu deyək, mən əslində onları fiziki qüsurlu saymıram. Çünki əsl fiziki qüsurlu insan odur ki, əsl qüsurlu insan özündəki səhvi görmür. Bunu yadında saxla. Onlar qüsurlu deyil. Onları görməyənlərdir qüsurlular. Onlara əlimizdən gələn yardımı edək, onlar da, belə deyək, təhsil olan marağını artıraq. Razısan mı? Mən də inanıram ki, sənin kimi şagirdlərimiz, bizim balalarımız bu layihəmizi həyata keçirməkdə bizə yardımcı olacaqsınız. Mən kamera arxasında sənin valideynlərinlə danışıq aparanda mənə dedilər ki, sən ola bilsin ki, belə deyək, təvəzzükarlıq göstərdin, sadəlik göstərdin, bildirmədin bizə, amma eşitdim ki, sən şeir yazırsan, hətta ibtidai sinif müəllimənə şeir qoşmuşsan, istəyirəm ki, o şeiri kamera önündə bizə bildirəsən. Bu bir neçə müddətdən sonra sənin müəllimən də bunu görəndə, bunu eşidəndə qoy şad olsun və fərəh hiss edilsin. Buyur. Anadan sonra yalnız üç müəlliməmdir əziz. Onu hamı tanıyır, o səfaya müəlliməmiz. O ana tək əzizdir, o əl çatmaz zirvədir. Onu hamı tanıyır, o səfaya müəllimədir. İnşallah sənin bu gözəl qəlbindən doğan, sənin bu gözəl beynindən doğan bu şeiri Səfaya müəllimə dinləyər və gələcəkdə də sənin böyük uğurlar qazandığını görəndə, bu şeiri xatırlayanda onda müsbət cəhətdən gözəl təəssürat yaradır. Bir də Çağdaş Təhsil redaksiyası olaraq sənə, sənin ailənə, evinizin ağbıçəyi olan nənənə minnətdarlığımızı bildiririk. Öz ünvanınızı bizə açdınız, öz qapınızı bizə açdınız və sənin kimi övladı yetişdirdiklərinə görə daha çox təşəkkür edirəm. Çox sağ olun. Sağ olun.